Ermənistanın Sünik vilayətində Azərbaycan ordusunun mövqeləri ilə üz-üzə qulluq edən ermənilər şikayət ediblər. Onlar şəraitlərinin acınacaqlı olmasını əks etdirən video görüntüdə yayıblar. Buz kimi çadırlarda yatdıqlarını, yemək, yanacaq, silah sarıdan ciddi qıtlıq çəkdiklərini deyən erməni əskərlər Azərbaycan ordusundan qorxduqlarını etiraf ediblər. Hər gecə yatanda Tanrıya dua edirik ki, səhərə sağ çıxaq. Boynuma alıram ki, qorxuram türklərdən. Onların postlarına, silahlarına, təminatına baxın, bizə baxın. O körpünü keçmələri bəsdir ki, bizi yatarkən öldürsünlər, erməni əskərlərdən biri deyib.